Salam əziz abituriyentlər və MİQ hazırlaşan müəllimlər. Bugünkü dərsimiz həmcins üzvlər mövzusudur. Həmcins üzvlər haqqında danışın. Birinci sonra testlərini işləyək. Burada qısa qeydlər aparmışam. Kim istəsə skrin eləyib oxuya da bilər. Eyni bir cümlə üzvü ilə bağlı olub, eyni suala cavab verən və qrammatik cəhətdən bərabər hüquqlu olan üzvlərə həmcins üzvlər deyilir. Həmcins üzvlərdə 4 qızıl qayda var. Bütün cümlə üzvləri həmcins olur. Amma bu həmcins olan cümlə üzvləri arasında mütləq nə olmalıdır? Tabisizlik əlaqəsi və sadalama intonasiyası olur. Təyinlər həmcins və qeyri-həmcins olur. O, orta boylu, virgül qoyulmuşam, sarışın və bağlasına istifadə eləmişəm, uzun saçlı qızdır. Burada həmcins təyindir. Çünki virgüldən və bağlayıcısından istifadə olunub. Uzaqdan görünən həmin qədim qala Bakıdadır. Həmin qədim qala burada qeyri-həmcins təyinlərdir. Qeyri-həmcins təyinlər biri digərindən asılı olur. Sadalanmır və arasında virgül olmur. Xatırladaq ki, və ilə bağlayıcıları ilə bağlanan həmcins üzvlərdən başqa, digər həmcins üzvlər arasında virgül qoyulur. Bayaqları qeyd elədim ki, bütün cümlə üzvlərinin arasında həmcinslik ola bilər. Misal üçün, sevil, Ayşən, Ayan, nümunəvi, dərsdən çox məmnun qaldılar. Deməli, nə etdilər? Məmnun qaldılar. Kim? Aydan. Aydan kim? Sevinç kim? Ayan. Burada üç mübtəda bir xəbər var. Deməli, həmcins mübtədadır. O gah yazır, gah oxuyur, gah da fikirləşirdi. Yazan da odur, oxuyan da odur, fikirləşən də odur. Üç xəbər bir mübtədə, deməli həmcins xəbər. Rəhbərlik həm mərkəzin dinləyicilərini, həm də müraciət edənləri seminara dəvət etdi. Kimi mərkəzin dinləyicilərini, kimi müraciət edənləri. Burada da həmcins tamamlıqdır. O həm ağıllı və bacarıqlı, həm də çox çalışqan şagirddir. Necə ağıllı, necə bacarıqlı, necə çalışqan, həm də bağlantısı ilə bağlanan təyindir, həmcins təyin. Bakıda, Sumqayıtda və Gəncədə bayram tədbirləri keçirildi. Harada Bakıda, harada Sumqayıtda, harada Gəncədə, burada da həmcins zərfliklərdir. İndi digər dərsimizin davamına keçək. Həmcins üzvlərdə ümumiləşdirici sözlər olur. Həmcins üzvlərin hamısına aid olub, onları ümumiləşdirən sözə və ya söz birləşməsinə, ümumiləşdirici söz deyilir. Ümumiləşdirici söz həmcins üzvlərdən əvvəl gələrsə, ondan sonra qoşa nöqtə qoyulur. Burada işarə eləməyə çalışmışam. Hər kəs bu ümumiləşdirici sözdür. Sonra qoşa nöqtə, müəllim, şagird və valideynlər tədbirdə iştirak etməli idilər. Müəllim, şagird və valideynlər. Burada hər kəsi açıqlayır ki, onlar kim imiş? Müəllim, kim şagird, kim valideynlər. Deməli, iştirak etməli idi. Çünki onlar olur orada. Ümumiləşdirici söz həmcins üzvlərdən sonra gəldikdə ondan əvvəl tire işarəsi qoyulur. Müəllim, şagird və valideynlər tire qoyulur. Hər kəs tədbirdə iştirak etməli idi. Üçüncü qaydamız belədir. Ümumiləşdirici sözdən sonra, yəni məsələn bağlayıcıları işlənərsə, bağlayıcılardan əvvəl virgül, sonra qoşa nöqtə qoyulur. Burada nümunə vermişəm. Hər kəs ümumiləşdirici söz, yəni burada yənidən qabaq virgül, yənidən sonra qoşa nöqtə. Müəllimlər, şagird və valideynlər
tədbirdə iştirak etməli idi. Dördüncü qaydamız isə ümumiləşdirici sözdən əvvəl ara söz bir sözlə işlənərsə, ara sözdən əvvəl tiri, sonra virgül qoyulur. Müəllim, şagird və valideynlər burada tiri, bir sözlə, sonra isə virgül işarəsi qoyulur. Hər kəs tədbirdə iştirak etməli idi. Sonra həmcins üzvlərdə ixtisarlar var. Həmcins üzvlərdə ixtisarlara nəzər salaq. Təkrar olunan şəkilçilər. Bu şəkilçilər qrammatik şəkilçilər. İxtisar olunur. Misal üçün, cəm şəkilçisi isimdə. Müəllim, şagird və valideynlər. Olmalı idi müəllimlər, şagirdlər və valideynlər də tədbirdə iştirak etməlidirlər. Mənsubiyyə şəkilçisi əmi, dayı, hətta xalam da qonaqlıqda idi. Olmalı idi əmim, dayım, hətta xalam da qonaqlıqda idi. Şəxs şəkilçisi, o ağıllı, çalışqan və biliklidir. Olmalı idi ağıllıdır, çalışqandır, biliklidir. Yəni, burada da üçüncü şəxsin təki ixtisar olunmuşdur. Hissəciklər, babam səhər tezdən oyanar, bütün işləri görərdi. Olmalı idi oyanardı, yəni idinin qısaldılmışı, bütün işləri görərdi. Qoşmalar ixtisar oluna bilər. O, ata, virgül, ana və qardaşı üçün hədiyə aldı. Əslində olmalı idi atası üçün, anası üçün, qardaşı üçün. Təkrarlananda köpüt səsləndiyi üçün, deməli, üçün qoşması ixtisar olunmuşdu. Eyni zamanda burada mənsubə şəkilçiləri də ixtisar olunub. Zaman, inkar və fiil şəkillərinin şəkilçiləri ixtisar oluna bilmir. Bəzən tabisiz mürəkkəb cümlələrdə ikinci tərəfin xəbəri də ixtisar olunur. Nə oxuyan var idi, nə yazan var idi. Deyir, sən ellər toyusan, ellər bayramı. Burada şəxs şəkilçi ixtisar olunur. Və yaxud da deyə bilər ki, nə oxuyan var idi, nə yazan, burada eyni zamanda elipsis. Elipsis elmi dildə ixtisar deməkdir. Ən çox da bədi üslubda olur. Sən çıxdın qarşıma duzla, çörəklə. Burada qoşmadır. Əslində olmalı idi duzla çıxdın, çörəklə çıxdın. Qarşıladın güllə, çiçəklə. Olmalı idi güllə qarşıladın, çiçəklə qarşıladın. İndi isə testimizi işləyək. Toplu ikinci hissə səhifə 72-də həmcins üzvlər. Baxaq birinci sualımıza. Birinci sualımızda qeyd olunur ki, həmcins üzvlü cümləni müəyyən edin. İlk növbədə virgül və yəni tabisizlik bağlayıcıları axtarmalıyam. Anam ya əl maşında tikiş tikər, ya da xörək hazırlayardı. Nə edərdi hazırlayardı? Nə edərdi tikərdi? Kim anam? İki işi bizdən görən anadır. İki xəbər var bir müftəda. Deməli, həmcins xəbərli cümlədir. İndi burada bir şeyə də fikir verək. Anam ya əl maşında tikiş tikər, axırıncı feildə hazırlayardı. Deməli, burada idinin qısaldılmışı var. Tikərdi, hazırlayardı. İkinci suala gedək. Həmcins təyinli cümləni müəyyən edin. Həmcins təyinli deyəndə təyinin sualını yadımıza salmalıyıq. Necə, nə cür, hansı? Bu, gənc, qüvvətli, təmiz səs ona öz səsini xatırladırdı. Nə edirdi? Xatırladırdı. Nə xatırladırdı? Səs. Necə səs? Gənc. Necə səs? Qüvvətli. Necə səs? Təmiz.
Deməli, yenə A variantında deməli, həmcins təyinlər var. Üçdə də həminki qaydadadır. Baxaq, həmcins təyinli cümləni müəyyən edin. Həmcins təyinli cümlə deyəndə yenə deyirəm, necə nədir, hansı sualını tapaq. Evimiz, bağımız mənə təzə görünürdü. Görünürdü nə? Evimiz, bağımız müftədadır. Mən və bacım, anamla babam gilə getdik. Nə etdik? Getdik. Kim? Mən və bacım. Burada həmcins üzvlərindən uzlaşma da baş verir uşaqlar. Mən və bacım olanda biz nəzərdə tutulur. Biz getdik. Müftədanın deməli, həmcins olmasıdır yenə. Yanaqları lalə kimi qızarır, gözləri alışıb yanırdı. Burada həmcins üzv yoxdur. Qızaran yanaqlarıdır. Alışıb yanan da gözləridir. Mürəkkəb cümlədir, hər ikisinin müftəda və xəbəri olduğuna görə. Qızıl quş ofçu pirimə sədaqətlə qulluq edirdi. Burada da yoxdur. Nə virgül var, nə və var, nə də tabisizliyi bildirən hər hansı bir vasitə var. E variantına baxaq. Bəyim xala sakit və mehriban bir qadın idi. Kim idi? Qadın idi. Kim? Bəyim xala. Necə qadın idi? Sakit və mehriban. Doğrudan da burada təyinin həmcinsliyi baş verib. Həmcins üzvlü cümləni müəyyən edin. Yaz aylarında burada çadırlar qurular, gediş-gəliş çoxalardı. Nə edər qurular, nə qurular çadırlar, nə edər çoxalar, nə gediş-gəliş. Burada da iki müftəda, iki xəbər var. Deməli, bu mürəkkəb cümlədir. Yəni, burada həmcinslik yoxdur. Buranın axar-baxarı xoşuma gəlir. Burada da heç nə yoxdur, yəni həmcins üzvü yoxdur. Həyətdəki ağaclardan səbətlərə alma, armud, heyva yığıldı. Yığıldı nə alma, nə armud, nə heyva. Burada müftədanın həmcinsliyi var. Azərbaycan naxışları o qədər zərif və gözəl işlənmişdir ki, necə, nə tərzdə, nə vəziyyətdə zərif və gözəl. Deməli, burada zərfliyin həmcinsləşməsi var. Həmcins zərfliklər var. Deməli, həmcins təyinli cümləni müəyyən edin. Yenə necə, nə cür, hansı sualına cavab verən sözü axtararıq. Elçin, mərd və igid hərbiçidir. Hərbiçidir kim? Elçin. Necə mərd, necə igid? Deməli, elə A variantındadır. Digərlərinə baxaq, ardıcıl getməyək. Misal üçün, 27-ci suala baxın. 27-ci sualda deyir ki, qaydadır. Həmcins üzvlərə aid edilmiş xüsusiyyətlərdən biri səhvdir. Bütün cümlə üzvləri həmcins ola bilər. Bəli, bilir. Eyni suala cavab verir. Bəli, cavab verir. Cümlədə eyni sintaktik vəzifədə olur. Bəli, eyni sintaktik vəzifədə olur. Bir-biri ilə sadalama intonasiyası və tabisizlik bağlayıcıları ilə bağlanır. Düzdür. Cümlədə hər biri ayrı-ayrı üzvlərlə bağlanır. Xeyr, mütləq qeyd elədi ki, eyni cümlə üzvü olur. 28 də qaydadır, ona da baxaq. Həmcins üzvlərə aid edilmiş xüsusiyyətlərdən biri doğrudur. Bütün cümlə üzvləri həmcins ola bilmir, ola bilir. Cümlədə bir-biri ilə tabisizlik əlaqəsi ilə bağlanır. Bəli, B variantım düzdür. Hamısı düzgün cavab istədiyinə görə biz B variantını götürürük. 29-cu suala baxaq. 29-cu sualda deyir ki, fikirlərdən biri həmcins üzvləri birləşdirən xüsusiyyət deyil. Yalnız eyni nitkisələrlə ifadə olunmaları bu səhvdir. Misal üçün, deyə bilərəm ki, qoca, böyük, uşaq, qadın, hamısı kəndin ətrafına toplaşmışdı. Burada qoca sifətdir, böyük sifətdir, qadın, uşaq isə isimdir. Eyni suala cavab verir, amma müxtəlif nitkisələri ola bilərlər. Ona görə də 29-da biz neynəməliyik, diqqətli olmalıyıq. Digər çətin suala baxaq, hansısa bir suala baxaq. Ən çox həmcins təyinli cümlələr verilib. Misal üçün 47-yə baxaq. Cümlədə hansı üzvlər həmcinsdir?
ağır xəstələrin çarpayları yanında aylarla keşik çəkən, qızdırma içində yanan xəstəyə təsəlli verən, onun tərini silən, yalvara-yalvara yedirən, bura qədər təyin ola bilər, əllərini, ayaqlarını ovuşduran, hər an can deyən analar, bacılar, qardaşlar, qohumlar, dostlar ömürlərindən pay verərlər. Deməli, hansı analar hər an can deyən, ayaqlarını ovuşduran, qızdırma içində yanan xəstəyə təsəlli verən, onda olur təyin, kim analar, kim bacılar, kim qardaşlar, qohumlar, dostlar, bu da müftədadır. Deməli, uzun cümlə idi, amma biz ondan asanlıqla tapa bildik. Baxaq, keçək 80-ci tapşırıqlara, yəni sonlara doğru, görək orada nə var. 83-cü tapşırıqa baxıram, şeir misrasıdır, görək orada. Hansı misrada aslı tərəfi həmcins olan ismi birləşmə işlənmişdir. Arada bir xeyli qanım qaraldı, gəh oda alışdım, gəh buza döndüm. Ətalət bulud tək üstümə aldı, işıqsız, istisiz ulduza döndüm. Hansı ulduza döndüm? İşıqsız, istisiz. Deməli, 4-cü misrada var. 84-də deyir ki, həmcins üzvlərlə bağlı düzgün fikirləri müəyyən edin. Bu, uzlaşma əlaqəsinə aiddir, ona görə bunu oxuyuram. Həmciz müftədalar birinci, ikinci və üçüncü şəxsdədirsə, xəbər də ikinci şəxsin cəmində olur. Bir varsa birinci şəxs olur. Ona görə birinci cümlə səhvdir. Ümumiləşdirici sözlər həmciz üzvlərdən həm əvvəl, həm də sonra işlənə bilər, bu düzgündür. Deməli, kimi götürürük. Həmcins üzvlər arasında sintaktik əlaqə olmur. Olur, tabisizlik əlaqəsi üçü götürmürük. Həmcins üzvlərdə bəzi qrammatik şəkillər ixtisar oluna bilər. Bəli, biz demişdik, zaman, inkar, fiil şəkillərindən başqa cəm, mənsubiyyət, hal, şəxs, hissəciklər bir də qoşma ixtisar oluna bilər. Həmcins üzvlər bir-birinə sadalama intonasiyası və tabisizlik bağlayıcıları ilə bağlanır. Deməli, 84-də cavabımız oldu 2-4-5. 2-4-5 də C variantındadır. 85-ə baxaq. Variant deyil. Burada rəqəmlərlə verilib. Dünyada səadəti, birlik və qardaşlığı bütün xalqlar, millətlər bərqərar etməlidir nümunəsində həmcins üzvləri təyin edin. Deməli, bizə deyir ki, bərqərar etməlidir. Kim xalqlar, kim millətlər? Müftəda var. Birlik və qardaşlığı nəyi? Birliyi, nəyi? Qardaşlığı, onda da tamamlıq var. 1, 3. 87. Uzundur. Çətinə oxşuyur, baxaq. Həmciz təyinləri söz birləşmələrlə ifadə olunan cümlələri seçin. Deməli, düzənliklərdə bitən, susuzluğa dözümlü olan kollardan müxtəlif dərman preparatları hazırlanır. Hansı kollardan düzənlikdə bitən, susuzluğa dözümlü olan. Deməli, bir də var. Qardaşını sahildə görməyən cəmalə həyəcanlandı, burada yoxdur. Taxıl dərziləri, küləş topaları diqqətimizi cəlb etdi. Burada da yoxdur. Dağlarda böyümüş necə, bulaqlardan su içmiş necə, insanların dözümünə güftə edirəm. Necə insanların, dağlarda böyümüş necə insanların bulaqlardan su içmiş. Deməli, birindən dörddə var. Görkəmli yazıcı və tanınmış publisist Sənan Kərimli də iclasda idi. İclasda idi kim? Görkəmli yazıcı. Bir də publisist. Deməli, burada yoxdur. Ümumiləşdirməyə baxaq. Həmciz üzvlərdə ümumiləşdirici söz, həmciz üzvlərdə şəkilçi və köməkçi nitqələrinin ixtisarı. Müharibədə hər cür
adam, kişi, kadın, yaşlı, cavan iştirak edir. Nümunədə ümumiləşdirici söz həmciz üzvlərdən əvvəl yoxsa sonra gəlmişdi, cümlədə hansı durğu işarəsi buraxılmışdı. Həmciz üzvlərdən əvvəl gəlib hər cür adam qoşa nöqtə buraxılmışdı. Cümlədə ümumiləşdirici söz hansı həmciz üzvlərə aiddir? Ürəkdən atılmış bir addım, ürəkdən bağlanan ülfət, ürəkdən oxunan nəğmə hamısı məhəbbətin işarəsi deyilmi? Burada ümumiləşdirici söz hamısıdır, hamısı da burada mübtədadır. Deməli, mübtədaya aiddir. Məhəmməd, Ayxan və Nəzrini bizim bağda tez-tez görərdin. Məhəmmədi, Ayxanı, Nəzrini. Belə olmalıdır, bizim bağda tez-tez görərdin. Deməli, burada ixtisar olunmuş hal şəkilçisidir. Mən pəhləvan idim, sənətim igidlərlə güləşmək, onların arxasını yerə vurmaq idi. Deməli, sonda idi var, amma güləşməkdən sonra yoxdursa, deməli, dörddə cavabım olacaq idi hissəciyi. Sevinç həm sevinir, həm də kədərlənirdi. Həmciz üzvlərdə nə ixtisar olunub? Yenə də sevinirdi, kədərlənirdi idinin ixtisarı. Altıda qaydadır, altıya baxaq, ümumiləşdirici söz dedikdə nə başa düşülür? Həmciz üzvlərin hamısına aid olan və onların mənasını ümumiləşdirən söz və ifadələr. Birbaşa cavabı dedim ki, beynimiz qarışmasın. 7-də ümumiləşdirici, həmciz üzvlü cümlələrdən birində ümumiləşdirici söz işlənmişdi. Baxıram, qoşa nöqtə tiri axtarıram, yoxdur. Ona görə də E-yə baxıram, orada qoşa nöqtə gördüm. Hər şey çayda, torpaqda, qayalarda, meşələrdə mənə keçmişi xatırladırdı. Hər şey burada ümumiləşdirici sözdür. Çayda, torpaqda, qayalarda mübtədadır. Nə ağız yandıran oddur, nə də baş sındıran daş. Deməli, nəyin həmcinsliyidir burada? Xəbərin. Nədir? Oddur, nədir? Daşdır. Dır burada neyiniyib? İxtisar olunub. Cümlələrin birində ümumiləşdirici söz işlənmişdi. Kənd, meşə, dərə, tiri. Hər tərəf ağ örpəyə bürünmüşdü. Deməli, bir də müzakirə eləyə 7 ilə 9-u. 7-də hər şey əvvəldə gəldiyinə görə qoşa nöqtə qoyulmuşdu. 9-da isə kənd, meşə, dərə. Həmciz üzüb əvvəldə gəlib. Ümumiləşdirici söz sonra gəldiyinə görə burada tire işarəsindən istifadə olunmuşdu. Digərlərinə nəzər salaq. Misal üçün 21-ci, axırıncı sual, 21-ci uzundur, onu oxuyaq. Deyir ki, birində ara söz həmciz üzvlərin ümumiləşdirilməsində iştirak etməmişdir. Ara söz deyəndə bir sözlə A-da var çıxıram, B-də var çıxmaq istəyirəm, amma yadıma düşür ki, əvvəlində tire gəlməlidir, sonra virgül. Amma burada hər iki tərəfdə virgül gəlibsə, deməli bu ara sözün özüdür. Digərlərinə baxaq, qısası, tire, sonra virgül. Konfransda müəllimləri tire, sonra virgül. Rəyyət, tacirlər, döyüşçülər, əyanlar tire, sonra virgül. Amma burada isə B variantında hər iki tərəfdən virgül qoyduğuna görə elə ara sözün özüdür. Bununla dərsimizi yekunlaşdırdım. Gələn görüşlərdə, növbəti dərslərdə görüşənədək. Hamınıza uğurlar. Sağ olun.